Şamaxı rayon sakini 1981-ci il təvəllüdlü Şaiq Mustafayev qaynı İlqar Xələtovu bıçaqlayıb. Bildirildiyinə görə hadisədən əvvəl onlar arasında bir neçə saat mübahisə olub. Xəsarət alan İlqar Xələtov Şamaxı Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Ona qarın nahiyəsinin kəsilmiş-deşilmiş yarası diaqnozu qoyulub və əməliyyat olunub. Şaiq Mustafayev saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Xəstə təsiri surətdə müayinə olunmuş və əməliyyat aparılmışdır. Əməliyyat zamanı nazir bağırsağın çox sayıda yaralar aşkar edilmiş, yaralar tikilmiş, qanaxma dayandırılmış və xəstə Ermasa şöbəsinə yerləşdirilmişdir. Hal-hazırda xəstənin vəziyyəti stabil ağırdır.